Bismillahirrahmanirrahim. İnsanın mənəvi paklığı, mənəvi təmizliyi insan xoşbəxtliyinin əsas açarıdır. İnsan xoşbəxtlik yolunu yalnız mənəvi baxımdan özünü təmizləməklə fəth edə bilər, gedə bilər. Qur'an-ı Kerim'in Şems suresi andlarla başlanır. Allah Qur'an'ın bu suresində andlar içir. Bir neçə and içdikdən sonra insanın diqqətini söyləyəcəyi sözə yönəldir. Axırda bu andlar iki cümlə ilə tamamlanır. Özünü təmizləyən nicat tapdı. Özünü çirkləndirən həlak oldu. İki dənə həyatı məsələ, iki həyatı mövzudur. Bütün peyğəmbərlərin təlimini xülasa bəyan etmək istəsək, ruhun saflığı və ruhun çirklənməsi. Mövzunun əsas konteksti budur. Uğurlu həyat hansı həyatdır? Uğurlu həyat o həyatdır ki, o həyat bitdiyidə insan ruhunu Allaha təmiz şəkildə təhvil verir. Hətta hədislərdə qeyd olunur, Həzrət-i Musadan insanlar soruşdu ki, mərd insan kimdir? Həqiqi mənada kişi adam kimə demək olar? Həzrət-i Musa bu sualı Allahdan soruşduqda, Allah cavab verir ki, mən bütün insanlara pak və təmiz ruh bəxş etmişəm, ruhu mənə təmiz qaytara bilsələr kişi adamdırlar. Yəni kişilik, qürur, həqiqi mənada uğur və müvəffəqiyyət təmiz ruhu Allaha təmiz qaytarmaqdır. Quranda buyurulur, يَوْمَ لَا يَنْفَعُ مَالٌ وَلَا بَنُونَ اِلَّا مَنْ اَتَى اللّٰهِ بِقَلْبٍ سَلِيمٍ O gün nə mal fayda verər, nə övlad, nə oğlanlar, övladlar. O gün pak qəlblə gələnlər, yəni اِلَّا مَنْ اَتَى اللّٰهِ بِقَلْبٍ سَلِيمٍ Allahın huzuruna pak ürəklə gələnlərdən başqa. Qiyamət günü meyyar insanın qəlbinin durumudur. İnsanın nə milliyyətidir, nə irqidir, nə sosial mənsubiyyətidir. Heç bir mövqe qiyamətdə hesablanmaz. İnsanın mənəvi durumu, qəlbinin vəziyyətinə uyğun ona məqam bəxş olunar. Biz dünyaya özümüzü təmizləmək üçün gəlmişik. Həyatın keşməkeşlərindən, sınaqlarından, imtihanlarından üzü ağ çıxmaq üçün və nəticədə Allaha pak ruh təslim etmək üçün. Xoşbəxt o insanlardır ki, onlara verilən pak ruhu Allaha pak qaytarırlar, pak şəkildə Rəbblərinə tərəf dönürlər və onlara belə bir müraciət olunur. Yə əyyətuhən nəfsul mutmə'innə ircihi ilə rabbiki radiyyətən mərdiyyə. Ey aram olmuş ruh, dön Rəbbinə tərəf, bir halda ki, o səndən razıdır, sən ondan razısan. Allah razılığını əldə etməyin, yeganə yolu qəlbi təmiz saxlamaqdır. Qəlbin paklığını qoruyub saxlamaqdır. Və bütün ibadətlərin də fəlsəfəsinə biz baxdıqda, ibadətlər bizi paklaşdırmaq üçündür. Namaz haqqında Peyğəmbər buyurur ki, evdə bir bulaq olsa, insan 5 dəfə o bulaqda yunsa, bədənində hansısa bir çirk qalar, dedilər xeyr. Buyurdu ki, namaz da ruhun bulağıdır. Namaz ruhu təmizləyir, oruc ruhu təmizləyir, həc ruhu təmizləyir. Bütün ibadətlər ruhu paklaşdırır, təmizləyir və nədən təmizləyir? Ruhu təkəbbürdən təmizləyir. Qur'an-ı Kerimdə təyəmmüm ayəsi var. Təyəmmümün qaydasını izah edir. Təyəmmüm yəqin ki, tamaşaçılarımıza aydındır. Su olmayanda biz torpaqla dəstəmaz və ya qusl əvəzinə təyəmmüm edirik. Əlimizi torpağa vurub üzümüzə çəkməklə. Və təyəmmümü izah etdikdən sonra Qur'anda buyurulur ki, bu sizin paklanmağınız üçündür. Sual verirəm. Suyun insanı paklamağını başa düşdük. Bəs əli torpağa vurub üzə çəkmək insanı nədən paklayır? Məlumdur ki, əli torpağa vurub üzü toz torpağa boyamaq insanı təkəbbür adlı xəstəlikdən paklaşdırır. Ona görə Allah insanı təkəbbürdən azad etmək üçün bu ibadətləri insana vacib buyurur. Sözün xülasəsi bundan ibarətdir ki, ən uğurlu həyat modeli, ən uğurlu yaşam modeli ruhun təmiz saxlanılması, Allaha təmiz şəkildə təhvil verilməsidir. Həqiqətən də uğurlu insanlar bu insanlardır. Xüsusilə də günü-gündən çətinləşir bu məsələ. Peyğəmbərimiz buyurur ki, bir zaman gələr,
Qəlbdə iman saxlamaq, əldə köz parçası saxlamaqdan daha çətin olar. O zaman insanlar peyğəmbərləri və imamları görmədən onlara iman gətirər. Bu insanların dəyəri çoxdur. Mühit nə qədər çətindirsə, məsum olmayan bir dövrdə paşılığı qorumaq çətin olduğu qədər də şərəflidir. Hər birimizə bu şərəfli yolda uğurlar arzu edirəm. Allah bizə paşılıqla yaşayıb, pak şəkildə dünyadan köçməyi nəsib etsin.